4. BookTrailer Festivali. Kitabı tanıdın, kitapla tanının. Samit Ağayevin yeni nəşrdən çıxan Bakıdan Sevgilərlə tarixi fantastik romanı. Anastasiya düz onun yanında dayanmışdı. Murad bir anlıq özünü ələ ala bilməyib Anastasiyanın çiyinlərini qucaqladı. Yox, xahiş edirəm, lazım deyil. Mən həyəcanlanıram. Hadisələr ötən əsrin 80-ci illərində Moskvada cərəyan edir. Daha sonra əsərin qəhrəmanı Murad 1918-ci ilə düşür. 1918-ci il, martın 18-i. Azərbaycan tarixinə qanlı hərflərlə yazılan ən faciəvi günlərdən biri. Erməni bolşevik daşnaq dəstələri Bakıda minlərlə dinç müsəlmanı, azərbaycanlını vəhşicəsinə qətlə yetirir. İndi ermənilərin Azərbaycana gəlmək məsələsinə toxunaq. Onlar Rusiyanın İran və Türkiyə ilə apardığı müharibələrdən qaçaraq gəlib ora çıxmışdılar. Ermənilərlə Azərbaycanları konfliktə gətirib çıxaran nə idi? Məsələ bundadır ki, əsrlərlə türklərin və farsların əsarəti altında yaşayan ermənilər Böyük Ermənistanı qurmaq arzusunda idilər. Əsərin qəhrəmanı Murad, gerçək həyatdakı sevgilisinin alın yazısını, ailəyə düşən lənəti keçmişə səyahət edərək yox etmək istəyir. Bəlkə bu yuxudur. Murad ümid içində düşündü və bir az yüngülləşib dərindən nəfəs aldı. Salam, çoxdandır görüşmürük. Bağışlayın, məyər biz tanışıq? Bəs necə? Dünən axşam mən sizin qonağınız idim. Anlamadım, siz məni kimləsə səhv salırsınız. Lakin o qəfildən anladı ki, bu Anastasiya deyil. Ona çox oxşasa da, o deyil. Əzizim, sən evdəsən. Bu kimdir? Bakıdan Sevgilərlə tarixi fantastik romanı. Azərbaycan və Rus dillərində.